Dünyanın ən böyük 5 parkından biri olan Heydər Əliyev Park kompleksində cari təmir və yaşıllaşdırma işləri aparılır. Ərazisi 450 hektar olan istirahət və əyləncə məkanında əsasən əhalinin uzun müddət istifadəsində olan və aşınan inventarlar yenilənir. Eləcə də mövsümü yaşıllaşdırma işləri aparılır. Yenidən qurma və quruculuq işləri Zəfər Tağının qarşısındakı məkanı, Zəfər Tağından Heydər Əliyev Mərkəzi və Gənclər Evinə qədər olan hissəni, İncəsənət Muzeyi, amfiteatr, süni göl olan ərazi əhatə eləyir. Qurumuş ağaçlar və budaqları kəsilir. Çiçək və gül kolları bastırılır, yeni ağaçlar əkilir. Bununla yanaşı parkda dizayn işləri görülür və yeni sanitar qovşaqlar əhalinin ixtiyarına verilib. Park dizaynı və təmizliyi, ağaçlarının çox və havasının xoşa gəlimli olması ilə buraya gələnləri valeh eləyir. Mövsümü güllər birazdan sonra deməli indi primula əkəcəyik, geran əkəcəyik, Tanzaniya əkəcəyik. Bu ulduzlarda əsasən karlik, kızıl güllər əkirik. Onlar daimilikdir. Onların da bitməyənlərini indi dəyişdiririk, təmir eləyirik. Yəni köhnə qurumuşlar olur da istərsəniz vegetasiya dövrü başa çatdığına görə onları dəyişdiririk. Dizayn işləri yenilənir. Bu hansı ki tüyaların ətrafındakı dizayn işləri yerlənir. Əhalinin istirahət üçün mövsümə kimi tam çatdıracağıq.